Videoya keçməzdən əvvəl kanala abunə olmağı, bildirişlərin gəlməsi üçün zilə basmağı və videonu maksimum bəyənməyi unutmayın. Bizi izlədiyiniz üçün təşəkkürlər. Xəbər verdiyimiz kimi Azərbaycan da əmək pensiyalarının sığorta hissəsi 11.4 faiz həcmində artırılır. Pensiyaçıları maraqlandıran əsas məsələ isə indeksləşmədən sonra pensiya məbləğlərinin nə qədər olacağıdır. Mövzu ilə bağlı Qafqazinfoya açıqlama verən iqtisadçı ekspert Rövşən Ağayev xatırladıb ki Qanunvericiliyə görə pensiya almaq üçün ya 25 illik stajın olmalı yaxud da hesabında minimum pensiya kapitalı yığılmalıdır. Tutdaq ki, pensiya hesablaması zamanı məlum olur ki, siz 210 manat pensiya ala bilərsiniz. Bu o demək idi ki, sizin pensiyanız 100% sığortalı pensiyadır. Çünki minimum pensiyadan aşağı pensiya təyin edilə bilməz. Bu o demək idi ki, 210 manat alan pensiyacının pensiyası 24 manata yaxın artmış olacaq. İkinci halda isə elə vətəndaşlar var ki, pensiya hesablaması zamanı onun pensiyası 160 manata gəlib çatır. Ancaq minimum pensiyadan aşağı pensiya verilə bilmədiyinə görə hökumət 160 manatın üstünə özü 40 manat qoyaraq vətəndaşa pensiya təyin edir. Bu isə o deməkdir ki, sizin 200 manat pensiyanızın 160 manatı sığortalıdır. İndiki 11.4% artım da bütöv məbləği yox, 160 manata tətbiq ediləcək. Odur ki, pensiyaçılar özləri aldıqları pensiyanın hansı hissəsinin sığortalı olduğunu bilir. Ona görə də özləri sığortalı hissəni 11.4%-ə vurmaqla artımı görə bilərlər. Çünki pensiya hesablaması fərdi məsələdir. Ümummilikdə isə tutaq ki, tam sığortalı 250 manat pensiyacının aldığı pensiya 28-30 manat arası artmış olacaq. Qeyd edək ki, vətəndaşlar fevralda pensiyalarını alarkən həm fevralın, həm də yanvarın artımını ala biləcəylər.